Nəfis şəkildə yenicə tərtib olunmuş kitabda ön sözün müəllifi Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin rəhbəri Leyla Əliyevadır. Nəşirdə İnterfaks agentliyinin baş direktoru Mixail Komissar da fikirlərini bölüşüb. Kitabda Heydər Əliyevin 1990-2003-cü illərdə həyat və fəaliyyəti dövrünü əhatə edən informasiya toplusu əksini tapıb. Nəşrin təqdimatı ilə əlaqədar İnterfaks informasiya agentliyində mətbuat konfransı keçirilib. Mərasimdə Ulu Öndər Heydər Əliyevin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Konfransda Rusiya Ticaret Sənaye Palatasının prezidenti Yevgeni Primakov çıxış edib. O, ümumili lider haqqında xatirələrini danışıb. Onunla şəxsən tanış olduğunu bildirib. Yevgeni Primakov, Heydər Əliyevin dünya miqyaslı siyasi lider olduğunu bildirdi. İlham Əliyevin bugün Heydər Əliyev siyasi kursunun müvəffəqiyyətlə davam etdirdiyini söylədi. Tədbirdə Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbuloğlu çıxışında Heydər Əliyevin həmişə mədəniyyətə, elmə, incəsənətə böyük qayğı göstərdiyini xatırladı. Mətbuat konfransında Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin rəhbəri Leyla Əliyeva çıxış edib. Ümumili lider Heydər Əliyev barədə deyilən xoş sözlərə görə çıxış edənlərə minnətdarlığını bildirib. Эта книга история важного периода в жизни моего дедушки, всемирно известного политика и выдающегося человека Гейдара Алиева. О Гейдаре Алиеве было написано много книг, и я думаю, что еще очень много будет написано, потому что масштаб его личности настолько велик и уникален, а историческая значимость его деятельности для суверенного Азербайджана настолько бесспорна, что о нем будет написано еще очень много. А его жизненный путь будет предметом изучения историков и ученых ни одного поколения. Но эта книга особенно ценна и интересна, то, что в ней описывается один из драматических периодов жизни Гейдара Алиева. Я помню, дедушка тогда уже был на пенсии, и позади были трагические январские события 1990 года. И мы помним его позицию и его заявление по поводу этих событий. 19 июля 1991 года Гейдар Алиев пришел в агентство «Интерфакс» и предложил опубликовать свое заявление. И я думаю, что он сделал этот выбор, почувствовав особый стиль работы этого агентства. С самого начала своей деятельности «Интерфакс» заявил о себе как первый информационный вещатель новой формации. И они опубликовали весь текст заявления на весь мир. И на самом деле это был смелый шаг для того времени. Особенно потому, что в начале этого года советское руководство пыталось закрыть это агентство и задушить свободу слова. Но журналисты, они пошли на риск, и они опубликовали все это заявление. И Гейдар Алиев очень высоко оценил смелость и принципиальность этих журналистов. Я думаю, что после этого их отношения и их сотрудничество еще больше укрепилось. И потом, на протяжении своей жизни, когда дедушка вспоминал о агентстве, когда он рассказывал, он называл их друзьями. И на самом деле это очень высокая оценка, звучащая из уст Гейдара Алиева, который был крайне избирателен в выборе своих друзей. О Гейдаре Алиеве можно говорить бесконечно. И на самом деле не хватит ни слов, ни времени, чтобы передать всю уникальность его личности. Это просто невозможно, даже если говорить о нем всю жизнь. В этой книге написано очень много интересных моментов, эпизодов из его жизни. И я еще раз хочу поблагодарить авторов этой книги. И я благодарю всех тех людей, кто хранит светлую память об этом великом человеке. Спасибо. Leyla Əliyeva ümumili lider Heydər Əliyev haqqında kitab yazmağı da planlaşdırdığını bildirdi. O, fondun Rusiya nümayəndəliyinin fəaliyyətindən də bəhs etdi. Bildirdi ki, nümayəndəliyin fəaliyyəti təməli Ulu Öndər tərəfindən möhkəmlənən Azərbaycan-Rusiya əlaqələrinin inkişafına, Rusiyada Azərbaycan mədəniyyəti, incəsənəti və elminin təbliğinə yönəlib. Prezident aparatının sektor müdürü Fuad Axlındov kitabın nəşrinə verilən dəstəyə görə İnterfaks İnformasiya Agentliyinə təşəkkür etdi. Kitabın təqdim etmə mərasimində iştirak edən Ümumrusiya-Azərbaycan Konqresinin icraçı direktoru Eldar Quliyev, Moskvada yaşayıb yaradan Azərbaycan rəssamı Əsgər Məmmədovun çəkdiyi Heydər Əliyevin portreti fondun Rusiya nümayəndəliyinə təqdim etdi.
İnformasiya Agentliyinin baş direktoru Mavini Vyacheslav Terexov, Ulu Öndər Heydər Əliyevlə söhbətləri, müsahibələri barədə danışdı.